1948-ci ildə BMT Təhlükəsizlik Şurası tərəfindən yaradılan sülh məramlı qüvvələrinin əsas məqsədi dünyanın müxtəlif qaynar nöqtələrində baş verən münaqişələrin qabağını almaq idi. Sülh məramlılar yarandığı gündən indiyədək Kosova, Əfqanistan, Haiti, Kipr, Livan, Suriya, Sudan, Mali və s. kimi qaynar münaqişə ocaqlarında vəziyyətin tənzimlənməsinə çalışıblar. Sülh məramlılıq dedikdə düşmənçilik edən tərəflər arasında dinc qaydalarla razılığın əldə olunması və ya sabitliyin qorunması başa düşülür. BMT nizamnaməsinə əsasən sülh məramlı qüvvələr heç bir halda mübahisənin nəticəsində müdaxilə edə bilməz və yalnız onların mülkiyyətinə qəsd olunduğu halda güc tətbiq edə bilərlər. Bundan başqa münaqişəli tərəflər tabi olmadıqları təqdirdə sülh məramlı qüvvələr atəşkəsin əldə edilməsi üçün bir sıra hərbi əməliyyatlar keçirmək ixtiyarına sahibdir. Belə əməliyyatlar isə yalnız Təhlükəsizlik Şurasının icazəsi ilə baş tuta bilər. 1948-ci ildən bugünədək BMT 31 əməliyyata icazə verib. Yugoslaviyada baş verən toqquşmalarda, yəni orada Kosovada, Serbiyanın bir çox qonşu ölkələri ilə problemləri yaranmışdı. Yəni işğalçılıq niyyəti ilə bir sıra əməliyyatlar həyata keçirilmişdi. NATO bu missiyanı öz üzərinə götürdü. Şimali Atlantika bloku öz mandatına uyğun olaraq Yugoslaviya ərazisində sülh məramlı missiyanı həyata keçirməyə başladı. Sonralar Azərbaycan da münaqişəli nöqtədə sabitliyin qorunması üçün Kosovaya hərbi dəstə göndərir. Ölkəmizdə sülh məramlı qüvvələr 1997-ci ildə yaradılıb və elə ilk fəaliyyətinə də 1999-cu ildə Kosovadan başlayır. Bundan başqa hərbçilərimiz Əfqanistan və İraqda beynəlxalq sülh məramlı orduların tərkibində xidmət aparıb. 2008-ci ildə Kosova müstəqillik qazandıqdan sonra Azərbaycan sülh məramlıları həmin ərazidən geri çağırıldı. Kosovada ümumilikdə 400-ə yaxın Azərbaycan hərbçisi sülh məramlı missiyanı həyata keçirib. İraqda Azərbaycan sülh məramlı birləşməsinin tərkibi 120 nəfərə yaxın idi. Bunlar burada həyat üçün çox əhəmiyyətli olan İraqda həyat üçün çox su ambarının mühafizəsini həyata keçirirlər. Çox təəssüf edirik ki, Azərbaycan Silahlı Qüvvələrinin bir hərbi qulluqçusu da xidməti qulluğunu yerinə yetirdiyi zaman həlak oldu, şəhid oldu. Bu, bir daha sülh məramlı qüvvələrdə xidmət etməyin heç də asan olmadığını sübut edir. Bu səbəbdən sözü gedən hərbi qulluqçulara digərləri ilə müqayisədə daha çox məvacib verilir. Hərbi xidmət müddətinə gəlincə, Azərbaycan Respublikası qanunvericiliyinə uyğun olaraq, sıravi əsgərlər üçün bu müddət 12-18 ay olur. Əvvəllər beynəlxalq koalisiya qüvvələri tərkibində qüvvələrimiz yalnız mühafizə xidmətini yerinə yetirmək səlahiyyətlərinə malik idi. Lakin qanuna edilən dəyişiklikdən sonra sülh məramlılarımız hərbi əməliyyatlarda da iştirak etmək hüququ qazandı. Qeyd edək ki, BMT sülh məramlı qüvvələri xidmət müddətində xeyli sayda itkilərlə üzləşib. 2011-ci ildə 112 nəfər, növbəti il isə daha 27 nəfər hərbçi sülh yolunda həlak olublar. Məhz onların xatirəsini əbədiləşdirmək üçün 29 may tarixi Beynəlxalq BMT sülh məramlıları günü kimi qeyd olunur.